الحمد لله الذي من علينا بحفظ القرآن وتعلم أحكامه وتعليمها وصياغتها وتسهيلها للراغبين فيها، ثم الصلاة والسلام على خير خلق الله على الإطلاق وهو محمد بن عبد الله صلوات الله وسلامه عليه وعلى آله وأصحابه ومن والاه. أما بعد، sukunlu nun və ya tənvinlərin üçüncü hökmü əl-iqləb adlanır. Yəni, birinci hökmü əl-izhar, ikinci əl-idğam və bugün sizinlə keçəcəyimiz hökm isə əl-iqləb adlanır. İqləb sözünün lüğəti mənası çevirmək deməkdir. İstilahi mənası isə sukunlu nun və ya tənvinlərdən sonra bə hərfi gələrsə, bu zaman sukunlu nunda olan n səsi və ya tənvinlərdə olan n səsi mim səsinə çevrilir ki, bu zaman iqləb qaydası baş verir. Hətta mən qeyd edərdim ki, Azərbaycan dilində anbar sözünə fikir versək, biz tələffüzdə buna anbar deyirik. Yəni, n səsi, deməli, b hərfinə rast gəldiyi zaman m səsi ilə əvəz olunur. Eyni qayda da Qurani Kərim oxuduğumuz zaman iqləb qaydası da bu formada tələffüz olunur. Yəni, sukunlu nun, yəni nun üzərində sukun və ya tənvinlərdən sonra ən, in, un. Bir hərif, bə hərfi gələrsə, bu zaman n səsi, m səsi ilə əvəz olunur. Məhz buna görə, böyük qiraət alimlərindən sayılan Süleyman Əl-Cəmzuri belə buyurur, وَثَالِثُ الْإِقْلَابُ عِنْدَ الْبَاءِ Üçüncü hökmümüz iqləb adlanır. Mimən bi gunnətin ma'l ixfai iqləb qaydası sukunlu nun və ya tənvinlərin bə hərfinə rast gəlməsi zamanı mimən bi gunnə mim hərfinə çevrilməsi, gunnə edilməsi və gizlənilməsi kimi də tələffüz olunur. İndi isə gəlin iqləb qaydasını sözlərdə tətbiq edək. Məsələn, ən bihum sözünə baxaq, fikir verin. Ən bihum və burada sukunlu nundan sonra eyni kəlmədə bə hərfi gəlmişdir. Və bu zaman iqləb qaydası baş verir ki, n səsi mim səsi ilə əvəz olunur. Və düzgün oxunuşu, təcvid əhkamına görə oxunuşu belədir. Əm bihum. Baxın, əm bihum. Və qeyd edim ki, iqləb qaydası zamanı da həmin qayda 2 hərəkə miqdarında uzadılır. 2 hərəkə dedikdə, yəni 2 saniyə miqdarında uzadılır. Baxın, əm bihum. Yəni, n səsi tamamilə itir, səs buruna verilir və gunnə ilə, yəni əm bihum, yəni bu səslə gunnə adlanır ki, gunnə ilə də tələffüz olunur. Və ya başqa bir misala baxaq, ən burikə, ən burikə və burada da ayrı-ayrı kəlmələrdir, sukunlu nundan sonra bə hərfi gəlmişdir. Bu zaman iqləb qaydası baş verir ki, n səsi oxunmur və iqləb qaydasına görə bu sözlərin oxunması əm burikə. Bu forma da oxunur. Əm burikə. Və ya başqa bir misala baxaq. Uca Allah buyurur, İnnallaha səmi'un basir. İnnallaha səmi'un, səmi'un, yəni səmi'un sözünün sonunda tənvin damma var, basir. Və tənvin dammadan sonra isə də hərfi gəlmişdir. Və biz də qeyd etdiyimiz kimi, sukunlunun və ya tənvinlərdən sonra bə hərfi gələrsə, bu zamanın mütləq bir şəkildə iqləb qaydası baş verir ki, burada n səsi, m səsi ilə əvəz olunur. Və bu sözlərin oxunuşu iqləb qaydasına görə belə olur. İnnallaha səmi'un basir. İnnallaha səmi'un basir. Qeyd edək ki, Qurani Kərimdə iqləb qaydasını bildirmək üçün n səsinin üzərində və ya tənvinlərin üzərində kiçik mim işarəsi qoyulur. Və bu da qiraətçinin qiraət zamanı ona daha hasan olsun və bu iqləb qaydasıdır, buna fikir ver mesajı kimi də istifadə oluna bilər. Həzə və mə kənə min xatain fə minni və minə şeytan və Allah və rəsuluhu minhu bəriən və subhanəkə Allahumma və bihamdik. Əşhədu ən lə iləhə illə ənd, əstəğfirukə Allahumma və ətubu iləyh.